Prezident İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Yeni Avaz.com xəbər verir ki, sərəncama əsasən sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhalinin əmlakına dəymiş ziyanla bağlı aşağıdakı məbləğdə maddi yardım ödəniləcək. Dağıdılmış və ya qəzalı vəziyyətə düşmüş yaşayış evləri üzrə məişət əşyalarına dəymiş ziyanla bağlı hər bir ailəyə 6000 manat, şəxsi əşyalara dəymiş ziyanla bağlı hər bir ailə üzvünə 1500 manat məbləğində. Digər ziyan dəymiş yaşayış evləri üzrə hər bir ailəyə 1000 manat məbləğində. Nazirlər Kabinetinə bu sərəncama uyğun olaraq maliyyələşməni təşkil etmək aidiyyəti yerli icra hakimiyyəti orqanlarına isə nəzərdə tutulmuş maddi yardımın yaşayış evlərinin sahiblərinə və onların qanuni nümayəndələrinə bank vasitəsilə ödənilməsini təmin etmək tapşırılıb. Dünyanın istənilən bölgəsində sülhməramlı əməliyyatın əsas prinsipi münaqişə tərəflərinə qarşı qərəzsiz olmaqdır. Müharibə edən qəzəbli tərəflər sülhməramlıların hərəkətlərində hər aspekti xüsusi araşdıracaqlar. Məhz buna görə də münaqişə tərəfləri arasında dayanmağa qərar verən barışıq tərəfi üçün obyektiv mövqə və etimad vacib məfhumdur. Rusiya sülhməramlılarının Dağlıq Qarabağ zonasında Azərbaycan və Ermənistan silahlı qüvvələrinin ayırması missiyalarını qərəzsiz yerinə yetirmələrindən yalnız bir ay keçdi. Rusiya Federasiyasının sülhməramlı kontingentinə Azərbaycan cəmiyyətində ehtiyatla yanaşılmış da, rəsmi Bakı üçün sülhməramlıların yerləşdirilməsi Azərbaycan ərazisinin itki vermədən tamamilə işğaldan azad edilməsi ilə bütün şərtlərin yerinə yetirilməsi mənasını kəsb edirdi. Ölkə vətən müharibəsi zamanı 2783 şəhid verib və Ağdam, Kəlbəcər və Laçın rayonlarını azad etmək üçün aparılan hərbi əməliyyatlar qurbanların sayını daha da artıracaqdı. Üstəlik aktiv döyüş əməliyyatları şəraitində yalnız Rusiya bölgədə real hərəkətlərlə sülhün bərqərar olmasına kömək etməyə hazır olduğunu bildirdi. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin üçtərəfli bəyanatına görə Rusiya sülhməramlı kontingenti Ermənistan silahlı qüvvələrinin geri çəkilməsi ilə paralel olaraq Dağlıq Qarabağdakı təmas xətti boyunca və Laçın dəhlizində yerləşdirilir. Eyni zamanda Azərbaycan Respublikası Laçın dəhlizi boyunca hər iki istiqamətdə vətəndaşların, nəqliyyat vasitələrinin və malların hərəkətinin təhlükəsizliyinə zəmanət verir. Sülhməramlı kontingentin digər missiyası da BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının nəzarəti altında məcburi köçkünlərin və qaçqınların geri qaytarılmasına kömək etməkdir. İndi sülhməramlı kontingentin vəzifəsini yerinə yetirib-yetirmədiyini nöqtə-bə-nöqtə araşdıraq. Kontingent qısa müddətdə Dağlı Qarabağdakı yerləşdirmə yerinə gəldi və orada müşahidə postları qurdu. Ancaq eyni zamanda üçtərəfli bəyanatın 4-cü bəndinə uyğun Ermənistan silahlı qüvvələrinin Azərbaycanın bu bölgəsindən tamamilə geri çəkilməsi ilə bağlı böyük şübhələr var. Əks halda Azərbaycan ordusunun hərbçilərinə qarşı erməni birləşmələri tərəfindən arxa cəbhədə törədilən terror aktlarını başqa necə izah etmək olar? Xüsusilə Müdafiə Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin birgə bəyanatında qeyd edildiyi kimi, bu erməni silahlı dəstələri ərazini tərk etməyib, əksinə döyüş mövqeləri yaradıblar və son günlər mülki fəaliyyət göstərən şəxslərə və hərbçilərə qarşı terror təxribatları və təxribatçı hərəkətlər ediblər. Beləliklə 26 noyabr 2020-ci il tarixində işğaldan azad edilmiş Xocavənd rayonunun Sur kəndində Müdafiə Nazirliyinin bu ərazidə xidmət edən hərbi heyətinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbçimiz öldürülüb, ikisi yaralanıb. Sözgədən rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə avadanlığının quraşdırılması zamanı bir hərbçimiz şəhid olub və Azərsərin bir əməkdaşı ağır yaralanıb. Bunu nəzərə alaraq Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti bu ərazidə antiterror əməliyyatı aparmaq məcburiyyətində qalıb. Belə çıxır ki, erməni tərəfi üçtərəfli bəyanatın işğalçı qoşunlarının geri çəkilməsinə dair şərtlərini tam yerinə yetirməyə tələsməyib. Üstəlik məğlub edilmiş işğalçı qüvvələrin qalıqları, hətta bir növ dayaq məntəqələri yaratmağa çalışırlar. Rusiya Federasiyasının sülhməramlı kontingenti də nədənsə erməni quldur birləşmələrinin geri çəkilməsinə diqqət yetirmədi. Azərbaycan silahlı qüvvələrinin erməni terror birləşmələrini zərərsizləşdirmək üçün apardığı əməliyyatdan sonra da sülhməramlı kontingent məhz bu istiqamətdə fəaliyyətini gücləndirməli idi. Lakin nədənsə Rusiya Federasiyası Müdafiə Nazirliyi öz iradəsi ilə tərəflərin razılaşdırdığı sülhməramlı kontingentin fəaliyyət sahəsini genişləndirməyə qərar verdi və erməni terrorçularının tapıldığı ərazilərin sülhməramlıların nəzarətində olduğunu iddia edərək reallığı əks etdirməyən bir xəritə ortaya çıxardı. Moskvadakı müəyyən dairələrin məntiqinə görə erməni terrorçularının göründüyü hər hansı bir ərazi avtomatik olaraq sülhməramlı əməliyyat rayonuna daxil olur. Bəyəm terrorçulara dəstək sülhməramlıların vəzifələri siyahısına daxildir. Onda nəyə görə Rusiya Suriyada Bəşər Əsəd
də qarşı çıxan istənilən qruplaşmanı terror təşkilatı elan edərək onlara qarşı mübarizədən danışır. Amma erməni terrorçularını Azərbaycan ərazilərində görməzdən gəlməyi, hətta bəzi hallarda onları qorumağı da üstün tutur. Moskvadakı müəyyən dairələrin bu mövqeyi Rusiya Federasiyasının rəsmi mövqeyi ilə nə dərəcədə uyğundur və bu Azərbaycan cəmiyyətində Rusiyaya olan etibar səviyyəsinə necə təsir göstərə bilər? Moskva unutmamalıdır ki, Azərbaycanda 1990-cı ilin qanlı yanvarını, keçmiş SSR-nin 366-cı alayının Xocalı soyqırımında iştirakını və onun 1-ci Qarabağ müharibəsi zamanı erməni quldur birləşmələrinə tam dəstəyini, bunun nəticəsində ölkə ərazisinin 20%-nin işğal olunduğunu və milyarlarla dollar dəyərində müasir silahların Ermənistana pulsuz köçürülməsi unudulmayıb. Məhz bu silahlarla Gəncə, Bərdə, Tərtər, Ağcabədi və Mingəçevirin mülki əhalisi atəşə tutuldu, uşaqlar, qadınlar və qocalar da daxil olmaqla Azərbaycanın 100 mülki vətəndaşı öldürüldü. Azərbaycanın sülhməramlı kontingentin tətbiq edilməsinə razılığı, qətili ilə Qarabağın keçmiş cinayətkar rejiminin müstəqilliyini leqallaşdırma ehtimalı üçün erməni tərəfinə ilkin şərtlərin yaradılması demək deyil. Rəsmi Bakı dəfələrlə bildirib ki, Azərbaycanın suveren ərazisində ikinci erməni dövlətindən söhbət gedə bilməz. Azərbaycanın ümumilikdə ikinci Qarabağ müharibəsindəki tam qələbəsi istənilən müxtariyyət üçün hər hansı bir xəyalı ümidi puç etdi. Erməni tərəfinin və onu dəstəkləyən qüvvələrin bu istiqamətdə hər cür cəhdləri uğursuzluğa məhkumdur. Dinc erməni əhalisi Xankəndi, Ağdərə, Xocavənd, Hadrut və digər hər hansı bir ərazidə Azərbaycan vətəndaşları olaraq bütün qanunlara və Azərbaycan Respublikasının konstitusiyasına riayət etməklə tamamilə sərbəst yaşaya bilərlər. Əks halda Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində yaşamaq hüququndan heç bir söhbət gedə bilməz. İstənilən halda Azərbaycan Qarabağın Kosova, Abxaziya, Cənubi Osetiya və Dnestriyanı əraziyə çevrilməsinin nəzəri mümkünlüyünə belə imkan verməyəcəkdir. Bütün regional və qeyri-regional aktorlar Azərbaycanın beynəlxalq təsir amilini, Türkiyənin hər tərəfli dəstəyini, o cümlədən hərbi yardım imkanlarını nəzərə almalıdırlar. Çətin ki, hansısa dövlət erməni terrorçularına görə NATO-da ikinci ən güclü ordu ilə birbaşa qarşılaşmaq istəsin. Azərbaycan prezidenti İlham Əliyev də Qubadlının azad edilməsi münasibətilə 26 oktyabr 2020-ci ildə xalqa müraciətində məhz bu barədə danışıb. Məndən soruşurlar ki, Türkiyənin F-16-larının sizdə nə işi var? Cavab verməkdən bezmişəm. Açın baxın, peykiniz var. Bəyəm onların nə iş gördüyünü görmürsünüz? Gedin baxın, F-16-lar nə edir? Onlar havadadır ya yerdə? Hamı onların yerdə olduğunu bilir. Onlar təlim üçün gəliblər və müharibə başlayanda orada qalıblar. Türkiyəli qardaşlarımız onları bizə mənəvi dəstək vermək üçün saxlayıb və əgər bizə qarşı kənardan təcavüz olarsa, onda F-16-ları görəcəklər. Rusiyalı sülhməramlı kontingentinin Qarabağdakı sərhədləri və fəaliyyət şərtləri açıq şəkildə göstərilib. Üstəlik kontingentin fəaliyyətinin monitorinqi Ağdamdakı Türkiyə-Rusiya ortaq monitoring mərkəzi tərəfindən həyata keçiriləcək. Bu səbəbdən kontingentin hər hansı bir fəaliyyəti beynəlxalq hüquqa və 10 noyabrda imzalanmış üçtərəfli bəyannaməyə uyğun olmalıdır. Rusiyanın sülhməramlı kontingentinin Qarabağdakı fəaliyyətini əks etdirən xəritədəki dəyişikliklərin müvəqqəti xarakter daşıdığını və yaxın bir neçə gündə orijinal vəziyyətinə qaytarılacağına ümid edirik. Rus sülhməramlarının bundan sonrakı hərəkətləri Azərbaycan cəmiyyəti tərəfindən daha da yaxından izləniləcək. Sülhməramlar onsuz da xüsusilə məcburi köçkünlərin geri qaytarılması ilə bağlı öhdəliklərini tam yerinə yetirməyə bilər. Hələ ki sülhməramlı qüvvələr yalnız erməni ailələrinin Qarabağa qayıtmasına öz töhfələrini verirlər. Lakin onların vəzifələri arasında Xocalı, Əsgəran, Xankəndi, Xocavənd, Ağdərə və digər yaşayış məntəqələrində Azərbaycanlı köçkünlərin yaşayış yerlərinə köçürülməsinin təhlükəsizliyini təmin etmək də var. Əgər üçtərəfli bəyanatda nəqliyyat kommunikasiyalarının açılması nəzərdə tutulursa, onda Rusiya Federasiyasının sülhməramlı kontingenti Azərbaycan qoşunlarının və mülki şəxslərin Ağdamdan Şuşaya və Laçına, Xankəndini keçməklə Tərtərdən Kəlbəcərə, Ağdərə yolu ilə və sair istiqamətlərdə sərbəst hərəkətini təmin etməlidir. Rusiya Federasiyası üçün Qarabağ özünü qərəzsiz bir hakim kimi göstərmək və uzun müddətdir davam edən münaqişənin beynəlxalq hüququn bütün prinsiplərinə və ilk növbədə ölkənin ərazi bütövlüyü və suverenliyinin təməl prinsipinə uyğun olaraq həllinə nail olmaq üçün misilsiz bir şansdır. Ümid edirik ki, bu şansdan tam istifadə ediləcək. Fuad Hüseynəliyev, Oxuazın baş redaktoru. Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması və ərazi bütövlüyünün bərpası naminə aparılmış vətən müharibəsində Azərbaycan ordusunun hərbi qulluqçularının göstərdiyi şücaət hərbi qulluq vəzifəsini yerinə yetirərkən nümayiş etdirdiyi mərdlik və peşəkarlıq tarixi qızıl hərflərlə həkk olunmuş zəfərin əldə edilməsinə səbəb olmuşdur. Belə ki, bəzi kütləvi informasiya vasitələri və sosial media səhifələrində yayılmış Azərbaycanın hərbi qulluqçularının döyüş əməliyyatları zamanı həlak olmuş erməni hərbçilərinin meyitləri üzərində təhqir edici hərəkətlər etmələrini, habelə əsir götürülmüş erməni hərbçiləri ilə qeyri-insani rəftarını əks etdirən video görüntülər Azərbaycan Respublikasının Baş Prokurorluğu və Hərbi Prokurorluq tərəfindən təhlil edilərək öyrənilmiş, bəzi video çarxları saxta olması müəyyən edilsə də, bəzilərinin doğru olmasına və reallığı əks etdirməsinə ciddi şübhələr yaranmışdır.
Əvvəllər bu barədə mətbuata verilmiş məlumata əlavə olaraq bildirir ki, qeyd edilən məlumatlarla bağlı toplanmış materiallar əsasında Hərbi Prokurorluq tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 115.2 və 245-ci maddələri ilə cinayət işləri başlanaraq iş üzrə intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilmişdi. İstintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin saylı hərbi hissəsində kiçik gizir kimi xidmət aparan Rəşad Əliyev və Qardaşxan Abışovun Zəngilan rayonu ərazisində döyüş əməliyyatları zamanı öldürülmüş erməni hərbi qulluqçularının meyitlərinin üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələrinə əsaslı şübhələr müəyyən olunmuşdu. Həmçinin istintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin saylı hərbi hissəsinin əskərləri Arzu Hüseynov və Ümid Ağayevin Xocavənd rayonunun Mədədli kəndi ərazisində yerləşən qəbristanlıqda ermənilərə məxsus qəbir daşlarını dağıtmaqla üzərlərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələrinə şübhələr üçün əsaslar müəyyən olunmuşdu. Əliyev, Abışov, Hüseynov və Ağayev Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmaqla barələrində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir.